Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Binəqədi şosesində qay yolu deyilən yolun üstündən, yoldan haradasa təxmini 200 metr məsafədə, 5-10-5 sotun içində 2 mərtəbəli, qupçalı, tam paketli bir həyətimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlar ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında bütün məlumatları sizə çatdırım. Əlavə də qiymətini sizə videonun son dəqiqələrinə yaxın vaxtda sizə təqdim edəcəm. Nəzərinizə çatdırıram, bu evi ev sahibi özünə şəxsi inşa elətdirib. Ev çox mükəmməl, gözəl təmirlə olunmuş bir həyət evidir. Yəni, əsas odur ki, ev sahibi bunun evin içində materialları, bahalı materiallardan istifadə edib. 6 qarajdır. 2 mərtəbəli bir həyət evidir. Bax, bura gördüyünüz kimi həyət yanı sahəsidir. Buradan giriş darvazasıdır. Giriş darvazası birbaşa putla idarə olunur. Hasarı hündür, 4 metrdən çox hündür bir hasarı var. Evin həyətində də burada əlavə ağaclar artırmaq üçün əlavə boş torpaq sahəsi var. İstədiyiniz burada ağacı əkə bilərsiniz. Burada sadəcə ev sahibi o vaxtı it saxlamaq üçün bir burada şərait yaradıb. Sadəcə indi iti saxlamır. Evin həyətində də əlavə yay mətbəxi yaradıb burada. Gördüyünüz kimi burada da əlavə yay mətbəxidir. Buradan həyətdə istədiyi bir şəraiti yaradıb. Bura yay mətbəxidir. Yuxarı apşıqqa ilə yığılıb. Gördüyünüz kimi ayaq altında bura istif oldu. Üstəlik də bunun altı 20 tonluq sudur. Bak, görürsünüz burada yeri göstərilib. 20 tonluq su var burada. Yəni, burada su problemi olmaz. Gördüyünüz kimi ətraflı çəkirəm. Evin yan tərəfləri hamısı açıqdır. Demək, bak, üzü ağlayla. Üzlənib. Gördüyünüz kimi evin bütün hər tərəfi ağlayla üzlənib. Həyətində zeytun ağaclarıdır. Belə arxasında tam rahat gəzirik. Gördüyünüz kimi yan tərəflərimizə açıq. Burada manqalı, əlavə yay mətbəxi kimi burada şərait yaradıb. Burada həyət yanı santar qovşağıdır. Təmiri vəziyyətdədir. Burada gördüyünüz kimi evin arxa hissəsidir. Ətrafı planlamaq mümkündür. Keçən indi evin altın qarajını tanışılağın. Evin altında ayrıca basenası, hər şey qaydasında bütün şərait yaradılıb evi. Ev sahibi hər nə şərait lazımsa yaradıb. Buradan indi qaraja keçirik. Qarajdan hələ bax o birinci evin yan tərəfini çəkeyim. Bu hissəsi də açıqdır. Demək, birbaşa da bax, burada yan hissəsidir. Gördüyünüz kimi evin də bura yan hissəsidir. Hasarlarına da əməlbaşı qabancıq vurub. Yəni, tam qabancıqla. Gördüyünüz kimi, bax, burada hamısı qaydasında. Burada, bax, qaraja daxil olur. Qaraj da pulla idarə olunur. Bax, gördüyünüz kimi, rahat açılır. Qaraj da tam təmirli. İki maşınlıq rahat burada qaraj. Təmiri vəziyyətdə səliqəli bir qaraji var. Buradan birbaşa daxil oluruz bura. Burada trenajor zalıdır. İdman havadanlıqları burada hazır. Bir ev əşyalı satır, hörmətli izləyicilər. Nəzərdə çatdırım. Evdə nə varsa demək olar, bir iki dənə əlavə əşyalar götürüləcək. Burada artıq əşyaların balonlar da yığmaq üçün əlavə yerdir, ev sahibi düzəldir. Demək, buradan amma evin içinə çıxmaq üçün pləkandır. Bir də sizə evdən də birbaşa buradan düşəndə, burada bir gözəl bir hovuz var. Burada şərait yaradıb, ev sahibi burada. Gördüyünüz kimi, baxın, hovuzu sağlam vəziyyətində. Demək olar, bütün kafelləri bura, nə varsa hamısı sağlam vəziyyətdədir. Burada əlavə bir yunmasında, santar qovşağıca da hamısı qaydasında,
təmir vəziyyətdədir. Bir də əlavə burada, hörmətli izləyicilər, parnoydu. Bura qaranlıqda üzrə sayın, amma parnoydu, daha təmir vəziyyətdədir, işlək vəziyyətdədir. Tam ideal vəziyyətdə nə varsa ev sahibi burada, ev sahibi burada şərait yaradıb. İndi keçən həyətindən çıxalım, birbaşa evin içindən tanış olağın. Gördüyünüz kimi hər şey qaydasında, ev gözəl, mükəmməl təmir olunmuş bir evdir. Nə materiallar varsa, materialların hamısı yüksək səviyyədə işlər görülür, materiallardan istifadə olunur. Qalxaq indi, gördüyünüz kimi bax, burada yenə həyət yanı sahəsidir. Qalxırıq yuxarı. Buranın da əlavə bir şüşə düzəldi, ev sahibi əlavə girişsin. Buradan daxil oluruq evin içinə. Bura dəhliz hissəsidir. Gördüyünüz kimi bura dəhlizi birbaşa parket. Keçən kimi burada sol tərəfdə bura mətbəx hissəsidir. Demək olar, əşyalar evin içində qalır. Mətbəx mebellərdir, kombi sistemlərdir. Ətraflı çəkirəm. Sona qədər izləyin ki, ev haqqında sizə bütün məlumatları sizə çatdırım. Üzbəüzü birbaşa bura qonaq otağıdır. Bir an bu qonaq otağında bu əşyaları ev sahibi götürəcək qonaq otağının əşyalarını. Qalan evdə yuxarı ortaqlarda nə varsa hamısı evin üstündə qalır. İndi danışıqlardan asılı. Ola bilsin ki, ev sahibi yəni danışıqlardan ev sahibi ilə danışıqlardan çox iyi asılı olur. Nə qalacaq, nə götürüləcək qiymətdən asılıdır. Bax, evdə kamera ilə birbaşa qorunur. Evin demək olar, hər yerində də kameralar var. Bu sistemlərə də fikir verin. Qıraqdan əlavə işıqlar çəkdirir ev sahibi. Ev təxmin bir 9 ilin evidir, oturmuş evdir. Ev qalsa yenə olduğu kimi parket. Demək, birinci mərtəbə bura monolit. Yuxarı ikinci mərtəbə monolit, hətta bana da monolit. Yuxarı hissəsi də monolitdir. Buradan da çıxırıq. Burada bir əlavə sanuzeldir. Yəni, hamamla sanitar qovşağıdır. İkisi bir yerdədir. Gördünüz ki, burada təmir vəziyyətdədir. Buradan da daxil olur. Burada bir istirahat otağı deyirlər bura. Yaşlı adamların istirahat üçün, yəni yatmaq, oturmaq üçün, durmaq üçün burada bir əlavə bir yataq otağıdır. Otaqdır, istirahat otağı deyək. Köməkçi otaq kimi deyək. İndi ən azından bir otaq burada artıqdır. Bu pləkan da demək aşağı bəyaqları qeyd eləmişdim. Aşağıdan qalxan bir pləkandır. İndi pləkanlar isə haqqında məlumat verin. Pləkanları tam göyüş ağacındandır. Keyfiyyətli, bahalı, ən bahalı göyüş ağacı deyilən bir ağacdan yığılıb. Çox kip, gözəl təmirli, heç nə problemi olmayan bir pləkandır. Pləkanlar da bir dənə səs yox, cırıltı yox, manaltın üstündə tam qurulub. Çox belə keyfiyyətlidir, bir dənə səs ki yoxdur. Ev həqiqətən də çox kipdir. Buradan da yenə qalxırıq, ikinci mərtəbə. İkinci mərtəbəndə bura dəhlizdir, geniş dəhliz oldu. 2-80 hardası 3 metrə yaxın buranın dəhlizindir. Burada sağ tərəfdə birinci bir yataq otağıdır. Bura təxmini bir 16, 18, 20 kvadrat rahat bura otaqdır. Əlavə də burada qardırovqası buranın düzəldilib. Gördüyünüz kimi paltarlar yığmaq üçün. Solda yenə bir otaq. Burada hardası təxmini bir 30 kvadrata yaxın bir yataq otağıdır. Buranın da əlavə çəyərdə divanın içində şifoneri yığılıb. Demək, burada sol tərəfdə ikinci mərtəbədə. Burada sanitar qovşağıdır, hamamdır. Bir otaq da burada,
25-30 kvadratlıq bir yataq otağıdır. Gördüyünüz kimi evin otaqları geniş, yer, parket. Hər otağında da əlavə şkafları, paltar yığmaq üçün şkafları. Sonuncu, burada bir dördüncü otaqdır yuxarıda. Bir otaq da burada. Burada haradasa 20-25 kvadrat olar. Otağın içində də əlavə burada sanüzeldir. Burada təmir vəziyyətdədir. Gördünüz ki, buranda təmir qaydasında. Hörmətli izlədir. Nəzərinizə çatdırıram. Bak, bu meyvelilər nə varsa hamının üstündə, evin üstündə qalır demək olar. Bak, bu evin qapıları var. Ha, qapılar. Bunlar təmiz göyüş ağacındandır. Bu qapıların bir dənə heç nə demirəm. Bazarda soruşun, qiyməti 3000 manatdır. Bazarda qiyməti. Yəni ev sahibi burada istədiyi nə varsa keyfiyyət deyib. Buradan da balkona bir çıxışdır. Balkon hissəsidir. Təəssüflər olsun ki, bağlıdır. Yəni balkona hazır çıxışdır. Öbür otaqdan da balkona çıxışı var. Bax, bu otaqdan da balkona birbaşa çıxışı var. Gördüyünüz kimi hər otaqdan demək olar sadəcə bağlıdır təsirlər olsun, amma rahat çıxmaq olur balkondan. Hörmətli izləyicilər, bax gördüyünüz kimi evi bütün ətraflı çəkdim. Bütün məlumatları verdim. Ev sahibi burada nə varsa yüksək səviyyədə eləyib. Sadəcə burada istədiyiniz kimi evin dizayn modelini, yəni aboyların öz istədiyi rəngi sala bilərsiniz. Yəni o sizin özünüzdən asılıdır. Bax bu adicə bax bu işıq var, var işıq yanında kul satırlar. Geriz firmasıdır. Bahalı, yəni qut satırlardır. Maraqlanın, soruşun, görün qiyməti neçədir. Ev sahibi yüksək səviyyədə burada iş gördürüb. Yəni, nə varsa mən sizə bütün məlumatları verdim. İndi keçəyəm sizin evin qiymətini, deyim sizə. Bu evin start qiyməti 375 min manatlı kubçalı, tam paketli bir həyət evidir, villadır. Həm də yola yaxın ərazidə yerləşir. Real alıcı olsa başdakı nömrə ilə əlaqə saxlasın. Birbaşa sahibinə görüşdəcək. Birbaşa qiymətləri də ev sahibi ilə danışacaqsınız. YouTube-da da Seçal Əminaş kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsinə daxil olursunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin.